Reklamlar. Hey dostum, elmas almaq istəyirsən, sərfəli qiymət, güvənli və sürətli elmas vurulması istəyirsən, onda doğru yerdəsən. Konturlu elmas vurulmasında Azərbaycanda bir nömrə olan 919 şopu sənə məsləhət görürəm. Deməli, 919 şopun əlaqə nömrəsi və Instagram hesabının linki açıqlamadadır. Buyurub iki yolla da əlaqə saxlayıb konturlu elmaslarını ala bilərsən. Yoxsa sən kartla ödəniş etmək istəyirsənsə və yaxud da ki terminalla ödəniş etmək istəyirsənsə, sənə Free Shop'u məsləhət görürəm. Free Shop'unda məhz 919 Shop kimi Instagram hesabının linki və nömrəsi açıqlamadadır. Buyurub iki yolla da əlaqə saxlayıb elmaslarınızı ala bilərsiniz. Uğurlu alışveriş. Hər kəs salam, mən Gravity. Bugün maraqlı, əyləncəli, bir o qədər də işinizə yarayacaq bir video ilə sizlərləyəm. Bu videoda sizlərə Android işlətimli bütün cihazların istifadə edə biləcəyi proqram paylaşacağım sizlərə. Bildirmək istəyirəm ki, bu proqram içində FPS rate də var. FPS rate nədir bilmirsinizsə də FPS-inizi artırmağa kömək edə bilən qurğu da deyə bilərəm. Belə bir şey də var. Ondan başqa da ki, kafa atmanıza kömək edə biləcək. Bir iki də ekranı da var. Yəni işinizə yarayacaq bir proqramdır. Bütün Android işlətimli cihazlar istifadə edə bilər. iOS-lar istifadə edə bilmir, amma yenə də mən sizin üçün paylaşıram. Bildirəm ki, istifadəçilərim və yaxud da ki, izləyicilərim də deyə bilərəm. 99% Android. Yəni nəmi A20 var, A22 var, A50 var. Hər tipdə insan var. Tapsam yəni iOS üçün də paylaşıram, amma iOS üçün elə də çox istək olmaz məncə. Çünki iPhone-dan çox izləyicim bilmirəm. Var mı, yox mu, dəqiq bilmirəm. Yorumlarda özünüz göstərin. iPhone-dan oynayanlar yorum partlatsın, yazsın ki, məsələn, mən iPhone-dan oynayam falan filan. Hamı yazsın da, görüm kim hansı telefonla oynayır, hansı, necə deyim, tayfa çoxdur və yaxud da ki, hansı cihazdan istifadə edən izləyicim çoxdur deyə bilərəm. Nəsə uşaqlar, videomuzun girişi biraz uzun olacaq, amma qulaq assaz yaxşı olar. Çünki sizin xeyrinizədir. Yəni sonra ban zat elə bir şey o araya qarışsa, məndən üzr sayın. Yəni proqram banlı deyil, amma axıra qədər qulaq asın. Yəni sonra sizin xeyrinizdə da. Yəni keçsə siz yalnız olacaq giriş qismini. Nəsə, deməli nədir? Giriş qismimizdə nə deyəcəyidim? Bir dənə qaqa keçən videomda yazmışdı ki, qaqa deyəsən bu kanalının da əvvəlki kanal kimi bağlanmasını istəyirsən. Mən dedim ki, qaqaşım, yəni bu kanal bağlanması deyil. Əslində əvvəlki kanalımın bağlanma nəticəsi elə idi ki, yəni bir çox izləyicimi deyim, əvvəlcədən izləyənlər məni bilər ki, mən əvvəlcə 20 minlik kanalım olub. 20 minlik kanalda isə mən Reddit paylaşırdım əvvəlcə. Reddit-lərin linkini də açıqlamaya və yorumlara paylaşdığım üçün kanala şey gəlirdi. Adiyadımdan çıxdı. Telif gəlirdi. Ona görə də kanal bağlanırdı. Başucuda yəni məntiqi. Linki mən burada deyil də başqa bir yerdə paylaşsam, heç bir şəkildə telif meylif gələsi deyil kanala. Yəni bu qədər sadə. Kanala isə nə olası deyil. İçiniz rahat olsun. Fisiyo bu qədər asan. Ondan başqa da 2 dənə də xatırlatma olacaq sizlərə. Yəni bildirmə deyim daha doğrusu. Bildirmə daha yaxşı olar. Bu bildirmələr nədir? Birinci bildirməmiz nədir? Birinci xatırlatmamız daha doğrusu desəm yaxşı olar. Birinci xatırlatmamız odur ki, hər gün 19:30-da, yəni saat 8-in yarısında axşam Telegram kanalımız var. Telegram kanalımızda pulsuz və bansız regeditlər paylaşılır. Girib istifadə edə bilərsiniz. Regeditin quraşdırılması və linkdən keçirilmə qaydası falan hamısının videosu Telegram kanalımızda var. Buyurub gələ bilərsiniz əgər istəsiniz. Yəni keyfiniz nə təsdir elə eləyin. Çünki belə bir şey deyim, proqramın linki də əslində şeydə paylaşılacaq. Telegramda paylaşılacaq. Yəni bu qədər asan. Gəlsən Telegrama, istəsən ha, baba istəsən. Telegrama necə gələcəksən onu da başlanım lap. İstəsən gəlsən, regedit işləsən. Kefinə baxsın da, yəni işlətdirsə biz də yadına salsın da. Nəsə, birinci xatırlatmamız buydu. Necə Telegrama gələcəksən, onu da başa salalım. Tezcə, yəni 5 saniyə başa salalım. Açıqlamaya gəlsən videonun açıqlamasına. Orada ən aşağıya düşdüyündə hər şey burada da aldı. Bir dənə link var. GV, Top Links, Gravity falan filan elə bir şeydir mən bildiyim qədərlə. Ona toxunursan, orada YouTube kanalı var, Telegram kanalı var, Instagram səhifəsi var. YouTube kanalını onsuz da izləyirsən burada, yəni videonu. YouTube kanalı o yüzden bizə getməyə ehtiyac yoxdur. Abunə ol, like atsan həqiqətən də yaxşı olar. İkinci xatırlatmamız da buydu əslində. Yəni abunə ol, like at, videonun sonuna qədər izlə, bu qədər fisiyo. Orada Instagram səhifəsi var. Instagram səhifəsində də kefin nətər istəyirsən, gəl takib at, videoya like at, yəni istəsən atma. Yəni zorlamıram bu məsələdə. Amma Telegram məsələsinə gəldiyimizdə isə Telegram üçün sənin öz xeyriyyətçiliyinsin də, bay baş üçün qaqaş. İstəsən gələrsən, pulsuz yerə getir götürərsən, işlədərsən, kef eləyərsən. İstəsən də gəlməsən, canın sağ olsun. Nəsə girişimiz biraz uzun oldu, düzdür. Amma bir dənə oyun qismi olacaq, bir dənə də quraşdırma olacaq. Bu qədər. Ola bilsin ki 13-14 dəqiqəlik falan video oldu, amma maraqlı və ayrıntılı oldu məncə. Nəsə, çox danışmadan keçək oyunumuza. Deməli izləyicilər, oyunumuza keçdik hal-hazırda. Məncə normal bir rəqib gəldi. Adı yaxşı idi. İncə baxdım elə bil adına. Belə avatar yaxşıdır. Təhkilli oyunçusu olsa zor olar. Yəni bu serveri sevirəm də. Bu serverdə təhkilli oyunçu gəlmə ehtimalı var, amma Avropada yoxdur həqiqətən də. Yəni paltarı yaxşı olsa da mavi bədən qəşəng. Soxsa uzaq da çəkir. Allah qəşəng tıkladım səni. Bir dənə fokuslu vuruş çıxarsam zor olar. Bədən gedir. Palet eləməyin. Bu qismi niyə qoyuram? Bu qismi qoyuram ki, video qısa olmasın. Baş getdi. Azca getdi, qaçanmasa nə yetim. Yəni çıxış yolu yoxdur.
Ay sağ ol. Hə. Uşaqlar, bu qismi niyə qoyuram? Video qısa olmasın deyə. 3 dəqiqə falan girişdir. Bunun 30 saniyəsini reklam desə 3 dəqiqə 30 saniyə falan filan. Bunun quraşdırılması uzaq başı 2 dəqiqə falan çəkib. Ona görə oyun qismi olmalıdır ki, video qısa olmasın da. Həm oyun oynamağı sevənlər və yaxud da ki, oyun izləməyi sevənlər də var. Onları da arada nəzərə almaq lazımdır. Yəqin ki, çatıda oyun qismi niyə qoyuram? Qaqaşım pis oynamır. Qəşəng oynayır. Kafa falan da atır. Amma tutuzuramırım. Qəşəng yəni çox sağ sol çəkir. Qəşəng də bu nətər deyim sizə. Oyundan anlayışı var qaqaşım. Oo, bu başlat da ata bilir. Maraqlı vuruş vurmaq istəyirəm. Ona görə yəni divara daşa elə çox güllə atıram. Belə qaqaşı vurmaq istəsəm vuraram. Prosto thumbnail yoxdur onun balaca şəkildə. Onun üçün bir dənə şey çıxartmaq istəyirəm. Vuruş. Allah bədən bə. Qaqaşı taradım ha. Oo, baş atdı ha. Yəni ölüm şəklindən bilinir baş atdığı. Səni tıkladım ha. Vəşi, sənə bir də like atdım özdə qəşəng like atdıq. Deməli uşaqlar, bir-bir oldu. Qaqaş Diggle alır. Diggle severiz. Yəni belə də yəni proqramın dediyim kimi quraşdırılması da videonun sonunda var. Təkrar-təkrar bildirmək istəyirəm ki, adı yadımdan çıxdı yenə. Proqramın APK versiyası şeydə paylaşılacaq. Gəlib oradan promo götürərsiniz. Adamı Telegram'da paylaşacaklar. Burada bak YouTube kanalında hiç ne olmayacak. Ne link ne mic falan. Link olacak. Ne linki bilsiniz. Şeyin adı neydi? Telegram'ın falan link olacak YouTube kanalında. Ama böyle programın özü APK formasını YouTube kanalında tapabilirsiniz. Yani Telegram'a da necə girəcəyinizi videonun açıklama değil de giriş kısmında bəhs elədim yani bu kadar. Çok asan. 2-1 oldu. Qaqaş necə deyim? Sağ solu yaxşı çəkir. Nətər deyim? Qəşəng hoppanır zad eləyir, qaçınmağı bacarır, amma nəsə çatmır qaqam da elə bil yaxşı baş atanmırmı deyim. Oo qaqa sən can çıxma da, nə olar? Mən bir də girsəm maqiyyədə zad düşəcək. Nə olar? Qadan qalım çıxma. Ay qadan alaram ya, hara çıxsan sən canın. Burada gül kimi fürsət tapmışam video çəkmək üçün. Çıxacam gələcək düşəcək zajim şik falan filan. Gəl indi sən video çək. Allah Allah hara getdin? Qaqaşda da şey var, mənim özəlliklərimə qaqaşda da var. Bu arada bir dənə qaqam yazım. Uuu, qəşək, kik elədi la. Sevdim səni. Nəsəl, bir dənə qaqam yazmışdı yorumlarda falan. Yazmış ki, karakterin özəllikləri nədir? Necə bu qədər sürətli gedə bilsən falan filan. Əslində bu karakter özəlliklərini də mənə bir dənə izləyicim tövsiyə etmişdi. Bilmirəm, o bu videoyu izləyirsə, bu videonu izləyirsə. Yorumlarda yazar, baxacam bütün yorumlara falan filan. Onda yorumlar like ataram, ürək falan ataram. Deməli, nə yazmışdı? Yazmışdı ki, karakter necə belə sürətlidir, hansı karakterləri istifadə edirsən və karakterlərin özəllikləri nədir? OMP nə təşkilə? Azərbaycanda ilk. Qabağımızdakı Azərbaycanlı deyil, amma biz Azərbaycanda ilki bacarırıq. Oo. Tam qaqaşın üstə qaçmaq istəmirəm. Hər an baş ata bilər. Allah bu. Qəşəng, qəşəng. OMP ilə doqqa verdik. Hə. Qaqam yazmışdı ki, karakter özəllikləri nədir? Özəlliklərin nədir? Onu bir dənə sizlərə baş salım. Hansı özəlliklərdir məndə? Məndə birinci özəllik, yəni ana özəllik, Skyler kimi atıla bilən özəllik məndə Q var, Q karakteri. O odur. İkinci özəllikdə şeydir. Kelly var, əlində pompalı tutanda sürəti qaçan Kelly. Yəni o onun özəllikdir. Yəni necə deyim sizə, pompalı tutanda 2% mindən sürətinizi artırır. Bir dənə qaqam imkan versə həll eləyəcək hər şey. Oo, qəşəng baş atdı la. Qaqam, nə olar vurma. vurma yazıqam, bir canım var. Baş atmışam, canı çox azdır. Tüpür söyləsiyəm, bir canla paçayı qurtara biləcəm mi? Ala. Uyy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 
canla. Nəfər qutardım hala. Amma halaldır. Bax özüm ölüm dedim kişi kimi halaldır. Orada varma istəsə bir dənə bədən vurub məni öldürə bilərdi. Amma baş atmağa çalışdı. Həqiqətən halaldır. Mükəmməl. Sən şey eləm. Hələ çıxanda sən arkadaşlıq atayım qardaş. Yəni vəsiz atarıq boşluq olanda. Hə, karakter özəlliklərinə qayıdaq. Hansı karakter özəlliklər var məndə? Kelly-di, 2% qaçış sürəti artırır. Joseph-di. Joseph-də yəqin bilirsiniz əvvəl yükləmə etkinliyi kimi şeydi. 120 vuranda verirdi. Ondan başqa da şeydi. Adı yadımdan çıxdı. Nə idi ala? Kelly, Joseph. Allah hansı idi belə sürət artıran? Yadımdan çıxıb uşaqlar. Bir də yadıma salsaydım yaxşı olar. Kelly, Joseph, bir də Maksim yox, Maksim oburluq idi. Ay nəsə uşaqlar, başqa videonun konusu olar. Orada bəhs edərəm. Səhərki videoda zaten danışarım bu haqda. Nəsə uşaqlar, gördüyünüz kimi qəşəng bir dənə gameplay çıxardıq. Hətta qəşəng arkadaşlıq atacağım, gözləyin. Bir dənə şeyə baxacaqdım. Allah, harda idi o? Hə, buradaydı.
Gəl görüm bura qaqaş, incələ. Qaqam, hə buydu. Buna şey at, arkadaşlıq at. Sonra səndən söhbət eləyərik. Nəsə uşaqlar, keçək quraşdırılmamıza. Uşaqlar, APK açıb yükləyəndən sonra deyiklərimi açın. Mən atdıqlarımın başqa şeyi açmayayım. Baxın, bu ikisini açırıq. Bunu eləyirik 97, digərini 93. Eynisini eləsəz, yəni işinizi görəcək. Qalan hamısını da 100 eləyirik aşağıdakıların. 100 deyək bunlara da. Baxın, eynilərini açın. Ha, bunu da max deyirsiniz axıra qədər. Sonra bax, bura ən əsas yerlərdən biridir. Bax, burdakıların mən açdıqlarımın tərifiyən eynisini açmalısınız. Baxın, bunları açırıq, gördüyünüz kimi. Nə qərib adları var inşallah, oxumağa dərindimi. Nəsə, gördüyünüz kimi, bunları açdıqda sonra həm FPS-iniz artacaq, həm də ki, kapı falan ata biləcəksiniz. Aşağıdan buna basırıq, aşağıdakı butona. Free Fire isə Free Fire, Free Fire Max isə Free Fire Max-ı seçirsiniz.